Gələcəyi necə daşıyacaqlar? Biz ziyalılar çalışacağıq ki, təhsildə, sosial həyatımızda, cəmiyyətdə, hətta ailələrimizdə bunun təməlini qoyub yaşatdıqca, Səbim əmi elədir, yəqin ki, bu formada ötürüləcək. Əgər unuduruqsa, demək ki, bunun da günahı özümüzdədir. Niyə unuduruq? Ancaq bəzən biz pərdəarxası bir söhbət elədik. Veriliş qabağı çox qəribə bir... Salih xanım, siz də şahidi oldunuz. Avesta bəzi məsələlərə işıq salır, amma bəzi məsələlər heç sən demə bizə məlum deyilmiş. Biz dörd ünsürümüz olan çərşənbələri bayram kimi qəbul edirik. Ancaq Səbuhi müəllim bayaq dedi ki, bu dörd deyil, əvvəllər yeddi çərşənbə olurmuş. Bəlkə biz unuduruq, yoxsa bilmirik Səbuhi müəllim, istərdim buna bir işıq salaq. Bugün yel çərşənbəsidir, elədir? Xeyr. Xeyr, bugün yel çərşənbəsidir. Mən də fikirlə razıyam bugün yer çərşənbəsində. İcazə verin, mən deyim. Mən 91-ci ildən bu işlə məşğulam, çox araşdırmışam. Hindistandan kitablar gətirmişəm. Pəhləvi dilində Avestan orijinal nüsxələrini tapıb tərcümə elətdirmişəm. Bilirsiniz, bəzi inciməsin folklor şünaslar soruşursan ki, bu niyə çərşənbədir? Niyə Novruz bazarı deyil, Novruz şənbəsi, cüməsi deyil, çərşənbəsidir? Bunu çox təəssüf ki, bilən yoxdur. Bu 70-ci illərə qədər hətta Bakı kəndlərində, Naxçıvanın Araz qırağı bəzi kəndlərində, Lənkəran bölgəsində 7 çərşənbə keçirilib. İndi Cənub Azərbaycanın az bir qismində var, bir də Şimal Hindistanda, o 7-sini də keçirilər. Bu necə oldu, yarandı, bu çərşənbələrin artıcılığı var. Qısaca deyim, danışlar bu saatlarına, çünki mən onda kitabda həsr eləmişəm. Əvvəl Səbuhi mən, niyə çərşənbə? Bax, buna deyək. Belə deyək də, Avestada qeyd olunur ki, bütün bu yaranışdan gedir. Deyir, əhrimə, yəni şərruh, göyü yardım yerə, bu sakit yerə, cənnətvari yerə yalan gətirdi, xəstəlik gətirdi, suyu bulandırdı, ocağı, odu tüstüyə yoluxdurdu, xəstəlik ölüm və s. yaratdı və Hörmüz, yəni Tanrı, ona qarşı 7, ona ameşə sipənd deyirlər, bir də firişdə də deyirlər, 7 qoruyucu göndərdi. Yalana qarşı təbii ki, dürüstlük, doğruluq, xəstəliyə qarşı şəfa, nə bilim, xəyanətə qarşı, belə deyim, xoşbəxtlik, sevgi, sədaqət və s. Və bunlar, bu astronomik göstəricilərlə desək, qədim dövrdə ikinci gün Marsdır, döyüşdür. Üçüncü gün Merkuridir. Merkuri də ölülərlə dirilərin vasitəçi bir Allahı, tanrıçası olub qədimdə. Ölülər dünyası ilə dirilər dünyasını birləşdirən, bax, belə bir belə deyim, planet kimi, tanrısa kimi adlandırır. İkinci gün döyüş və ikinci gündən, üçüncü günə keçən gün məhz onlar göndərilir. Yedisi də ardıcıl. Və yaranışa baxın, Avestada qeyd olunur ki, əvvəlcə qarmaqarşı xaosdan Hörmüz suyu ayırdı. Ondan sonra günəşi yaratdı, suyu xassələrə böldü. Suyun buxarlanması nəticəsində torpaq üzə çıxdı. Və axırda gördü ki, bütün kainat, külliyat, yaranışa hazırdır, ona nəfəs verdi, ruh. Yel verdi, hava verdi. Görürsünüz, İslamda da deyir ki, ol dedi. Sonra onu Quranda oxuyanda görür ki, ol nədir? Öz nəfəsini üfürdü. Tərsinə qayıdanda görürsünüz, insan dünyasını dəyişəndə birinci ruhu çıxır. Bu belə ardıcılıqla. Folklor şunaslar bu cür qəbul edə bilirlərmi? Yox, bu elmi faktdır. Yəni, bu mənbə düzdür. Novruz Zərdüştlükdən, Avestadan da ilk insan yaranışından yararıb. Amma onun elmi tərəflərini, elmi, astronomik tərəflərini məhz Avestada sistemləşdirilib. Nailə xanım, mən də bu fikirlə razıyam, özür istəyəm. Deməli, eldə belə bir söz var. Ab, ateş, xaç, bat. Xətani şeirində də var, aşqlarda da vücud maməlidir. Fars dilində olsa da, amma indiki fars dilinin özünün kökləri qədim Avesta dilinə, Zərdüş dilinə, Zərdüşdülük dilinə dayanır. Avestanın özünü müəllim yaxşı bilir, öz mətninin öz dili olur. Sonradan bu İran ərazisində, İran coğrafi ərazidir, İran əslində fars demək deyil. Təbii ki. Bu yerdə bizim əcdadlarımız yaşayıblar və Avestada olan gözəl ayinləri qoruyub saxlayıblar. Birinci növbədə bizim əcdadlarımız, prototürklər bunu qoruyub saxlayıblar. Çərşənbə sözü təbii ki, bu da indi fars sözüdür. Bugünkü baxımdan yanaşsa fars sözüdür, amma o da əski, deməli, Avesta mətinindən çıxan bir sözdür.
şənbədən sonrakı dördüncü gün deməkdir. Əslində çərşənbə sabaha düşür. Bölgələrimizin bir çoxunda bu bayramı sabah edirlər, üçüncü gün edirlər. Çərşənbə günü. Yani. Hə, bu gün sadəcə olaraq bayram axşamıdır, çərşənbə axşamıdır. Aha. Bax belə, çərşənbə... Yəni, əslində bizim günlərimizin, təqvimdəki günlərimiz özü də birbaşa Novruzla bağlı olandır. Çərşənbə, çərşənbə axşamı. Balaca əlavə eləyim, bu... Hər ikinci gün gecə gəldiyinə görə o ameşə sipəndlər, firişdələr, onlar hərəsi bir şeyin daşıyıcısıdır. Hətta qədimdə, yəni yaşlılar da bilər, 7 qazan asırdılar bayramda. O sı hərfi uydurmadır, o təsadüfən fars yeməklərində sı hərfi ilə gəlir. Bir deyir sirkə, süpürgə, nə bilim, yəni süfrədə sı hərfi ilə başlayır. Acı tur şeylər zərdüşdülə yoxdur. Qurumuş meyvə, şirin bir şeylər, bir də... Bir nar həmişə olardı, o da cənnət meyvəsidir, birlik, bir ailənin birliyi deməkdir, görsün ki, başında da tac var. Və bu ikinci gün axşam gəlir, onlar gəlib, belə deyim, qeydiyyat apardığına görə hamı mehriban olmalıdır, küsürlər barışmalıdır, o papaq atma da ondan gəlib, onu da istəsəz mənasına çağırır. Biz mütləq səbəbi mən buna qaydacaq, ancaq sevindirici bilirsiniz nədir, Vüsali xanım? Xalqların əksəriyyəti Novruz bayramını qeyd edir və UNESCO-nun da Dünya Mədəni İrs siyahısına daxil olunmuş Novruz bayramı elə xalqların öz dili ilə desək, Azərbaycanda daha fərqli qeyd olunur.